Hamıya, hamıya bu günlərlə birlikdə Minecraft Pocket Edition-da necə belə şey diamond testis artırılır. Belə ani bir şey. Sizə ilk öncə settings-ə çıxıb, yəni ayarlara, sizdə türkçə yazılır, məndə ingiliscədir. Hələ bunun survival-da da bir bölümünü çəkmişəm dostlar. Hə. İndi aşağıya düşürük. Ama məndə doluş. Niyə? Və indi videoya basırıq. Sonra, o alta düşdikdən sonra burada klassikdir. Sizə bu post getəcək. Belə olacaq. Yəni. Bunu siz klassik edirsiniz. Klassik eddikdən sonra gəlirsiniz. Buna basıram. Ondan sonra da şüftə basaram. Mən yəni, şüftə basmasanız əgər, cisdə gedir. Onda şüftə bassanız Bizənə qura. İndi siz bunu qoyuruq və bura bir sürü diamondlarımızı yerləşdiririk. Diamondlarımızı yerləşdirdikdən sonra hamısı qoh hamısı bitdikdən sonra indi chest açacağıq. Bu yeməklərdən hər hansı bir əşyadan. Ancaq onlar çox olmalıdı əşyalar. Belə 14 dəfə bir üstündə el yazmaq zərrlədə məncə olmur çünki mən dinədim olmur. Onu çox üstündə dem. İndi 34 idi. İndi 34 oldu amma. Dərisə çox rəqəmlər də olmur. Bunu azaldıq. Azaltdıqdan sonra belə elirik. Belə elədikdən sonra da belə artır bu. 16 dəfə elməsin. İndi baxaq. Bu 17 oldu. Amma götürürük. 17 idi. İndi baxdı. Özüm sürək. Sonra yenə sür. Və yenə düşdüm. İndi sandığı açdıq, görək nə qədər olub. Klassik motor keçmiş amma. Çünki ən əylən şeydir. Ve 64 üstü 4. 4 tane elə bir artı. Bu çok yaxşıdır. Bunu siz yapabilirsiniz. Daima üstünü dönelim. İstediğiniz bir eşyanın üstünde yerler. Ama özellikleri üstünde olmaz. Ve koyun görüm olursa yaxşıdır. Olmaz olur. Gecənə bir video düzür. Düzdür. 5 saniyə qaldı. Nəsə düzdür. Bu videodan da bu qədərdi. Videonu bəyəndinizsə like atmaq, abunə olmaq unutmayın dostlar. Sağ ol.